Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Hal-hazırda biz Heydər Əliyev adına Beynəlxalq Hava Limanındayıq. Bura gəlmək səbəbimiz 44 günlük vətən müharibəsində Füzuli və Qubadlı istiqamətində gedən döyüşlərdə qəhrəmancasına döyüşərək vuruşmuş və düşmənin sniper gülləsindən tuş gələrək bədən xəsarəti almış, bel nahiyəsindən bədən xəsarəti almış qazimiz Namazov Həbib Aydınoğlu indi hal-hazırda öz vətəninə qayıdıb, bilhazırda onun gəlməyinə görə onu qarşılayacaq. Bildiyiniz kimi Yaşar Fondunun dəstəyi ilə qazimizi Türkiyə Respublikasına yola salınmışdır müayinə və müalicəsi üçün. Hal-hazırda indi qazimiz vətənə qayıdır. Biz də hal-hazırda onun görüntülərini də təqdim edirik. Gördüyünüz kimi qazimiz yaxınlaşaq. İnkişaf TV-dir, İnkişaf İnternet Televiziyası. Biz bilirik ki, siz 44 günlük vətən müharibəsində döyüşmüsünüz Qubadlı və Füzuli istiqamətində. Bel nahiyəsindən düşmənin sniperinə onurğasına tuş gəlmişsiniz, yaralanmışsınız. Yaşar Fondunun dəstəyi ilə Türkiyə Respublikasına müayinəyə getdiniz, müayinə və müalicə aldınız. Müayinə və müalicə necə keçdi hal-hazırda? Özünüzü necə hiss edirsiniz? Şükür Allah, Yaşar Fondu sayəsində Türkiyədə müalicəmizi davam etdiririk. İnşallah yavaş-yavaş irəliləyiş əldə edərik. Hələ ki, 10 günlük fasilədən sonra təzə müalicəmizi davam etdirəcək Türkiyədə. Yenə bir daha vətənə xoş gəlmişsən deyirik. Sağ olun, başım, təşəkkür. Nahid müəllim, İnkişaf İnternet Televiziyasının rəhbəri buradadır, sizi qarşılamağa gəlmişik. Təhsilçiniz də buradadır. Allah şəfa versin. Allah şəfa versin. Gəl boyuna qurban, ay vətən olur.